Sana. Tuttun ha bre, yedin ha. Yaxşı 24-26 may tarixlərində təxribat yaratmaq üçün mövqelərimizə yaxınlaşmaq istəyən erməni hərbi birləşmələri əskərlərimiz tərəfindən Azərbaycan Respublikasının ərazilərindən qovulub. Davay təpilə. İtdim. Dön magazin. Magazin. Hey, magazin bilet. Ha tarba, kocan de magazin çıkart. Hey, seni sıra şu. Magazin. Ne magazin? Hey, bistre. Lazo. Bistre. Tamam. Tamam. Gel dalar. Ça! İdi! Ay onu magazinini çıkardın. Hey!